Quran buyurur ki, qəbirdə deyəcəklər, Rəbbirciuni, ilahi qaytar bizi dünyaya. Hamının bir xahişi olacaq, qaytar bizi, başa düşdü, qaytar bizi. Ləalli ə'məlu salihan fīmā tərək. Qaytar bəlkə salih əməllər elədik. Bəlkə tərk elədiyimiz işləri gördü. Çünki əyani şəkildə görür, zərbəni hiss eləyir. Cavab nədir? Cavab təəssüf ki, mənfidir. Elə cavabdır ki, ağrıdan da daha ağrılıdır. Yaraların ağrısından daha ağırdır. Cavab budur, kəllə, kəllə, yəni heç vaxt. Heç vaxtı eşidəndə insan istəyəcək bütün dünyanın daşını başına salsın ki, bu haldan qurtarsın. Kəllə, innəha kəlimətun huvə qailuha və min vəraihim bərzəx ilə yevmi yub'asun.